Azərbaycan Qızıl Aypara Cəmiyyəti Qarabağda yaşayan erməni əsirli şəxslərin ehtiyaclarını qarşılamaq üçün humanitar yardımları davam etdirə bilər. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin prezidenti Novruz Aslan bildirib ki, Xankəndidə yaşayan ermənilərə iki humanitar kervanı göndərməkdə əsas məqsədimiz ondan ibarətdir ki, görək vəziyyət necədir və burada hansı hadisələr baş verir. Biz sabahda, bir gündə Qarabağdakı erməni əsilli şəxslərə yardım göndərə bilərik. Bunu Azərbaycan Qızıl Aypara Cəmiyyətinin prezidenti Novruz Aslan deyib. Cəmiyyət sədri bildirib ki, Qızıl Aypara Cəmiyyətinin imkanları o qədər də az deyil. Əgər müsbət nəticə olsa, ehtiyac olsa, qiymətləndirmə keçirsə, hansısa insanların hansısa bir ərzaqa və yaxud digər ləvazimatlara tələbləri olsa, Azərbaycan Qızıl Aypara Cəmiyyəti bunu da etmək hazırdır. Biz sabah da yenə də yardım göndərə bilərik, bir sürü gün də göndərə bilərik. Novruz Aslan həmçinin vurğulayıb ki, texniki məsələləri həll etdikdən sonra yardımlar davam etdiriləcək. Texniki məsələləri həll edəndən sonra biz bu yardımları həyata keçirəcəyik. Vəziyyətdən asılı olaraq, danışıqlardan asılı olaraq, çünki bir çox mexanizmlər mövcuddur ki, biz onların icrasına yönəldə bilərik. Və mən inanıram ki, bu mexanizmlər tapılacaq. Sülhməralı qüvvələrlə mütəmadi olaraq danışıqlar gedir. O cümlədən bizim tərəfdaşlarımız da bizim bu prosesləri izləyirlər. Lazım olan halda onlar da bu prosesə qoşula bilərlər. Cəmiyyət sədri Qarabağda erməni əsilli şəxslərin yaşadığı yerlərdə fəlakətin olub-olmamasına da aydınlıq gətirdi. Bizim tərəfdaşlar bir gün soruşa bilərlər ki, Qızıl Aypara Cəmiyyəti nə üçün gecikib? Ən birinci növbədə biz müəyyən etməliyik. Orada hansısa bir problem var, yoxsa yox. Bizim ora girişimiz yoxdur, bizim ora imkanımız yoxdur biz girək. Yəni biz necə müəyyən edə bilərik ki, o bölgədə hansı bir problem var? Qeyd edək ki, avqustun 29-da Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsilli şəxslərin ehtiyaclarını qarşılamaq üçün Bakıdan humanitar yardım yola salınıb. Ağdam-Xankəndi yolu ilə aparılan humanitar yardım karvanında ilkin mərhələ üzrə 40 ton un var. Hazırda yardımın erməni əsilli şəxslərə çatdırılması üçün danışıqlar davam etdirilir. Günəş Ahmalıqızı, Emin Babayev, Space Xəbər, Ağdam.